Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusya daha bir ərazini işğal edib. Wagner PMC'nin bölmeleri Sakko ve Vinzetti kəndlərini tam nəzarətə götürüb. Oxu24.com haber verir ki, bu barədə PMC'nin təsisçisi Yevgeni Prigojin bildirib. Bildirilir ki, Prigojinin sözlərinə görə götürülən qəsəbə Solidarın şimalında yerləşir.